Xoş gördük əziz dostlar. Bu gün Avropada ali təhsil və universitet həyatı necə başladı? Hansı mühit, hansı şərait var idi? Hansı münasibətlər burada böyük rol oynayırdı? Bu söhbətimizi davam etdirəcəyik. Bologna Universiteti tələbə gildiyasının, yəni tələbə birliyinin qurduğu bir universitet idi. Və orada aparıcı fakültə, hüquq fakültəsi idi Bologna'da. Bütün Avropadan hüquq öyrənmək istəyənlər Bologna gəlirdilər. Digər Avropanın ilk universiteti Paris Universiteti idi. Paris Universiteti Bologna'dan fərqli olaraq tələbələrin deyil, müəllimlər gildiyasının, müəllimlər birliyinin qurduğu universitet idi. Və müəllimlər qurduğu üçün bu daha çox teologiya, din istiqamətinə yönəldi və Paris Universiteti teologiya sahəsində, fəlsəfə sahəsində Avropanın mərkəzi oldu. Bu gündə fransızlar fəlsəfə sahəsində öz liderliyini, mən deyə bilərəm ki, qoruyurlar. Paris Universiteti ilk manastır məktəbindən, yəni Notre Dame kilsəsində olan fəaliyyətdən başlayıbdı. Sonra quruldu, belə deyək ki, digər hissələri, kollejlər quruldu. O dövrdə kollejlər nə idi universitetdən fərqi, universitetin tərkib hissəsi idi, yəni necə idi? Kollejlər o vaxtlar faktik olaraq tələbələr ki, bir yer, bir böyük bir yer tutub, bir böyük bina tutub kirayə eləyəndə orada tələbə həyatını təşkil eləmək lazım gəlirdi. Bəzən müəllimlər deyirdi ki, yer yoxdur dərs deməyə, yəni universitetlərin özlərinin binası yox idi. Onsuz da kirayə edirlər, tələbələr kirayə eləyiblər yataqanda, gedək dərsləri orada deyək. Yəni o yataqxana yavaş-yavaş tədris həyatı ora keçməyə başladı və bir başqa bir yataqxana var idisə, orada da analoji işlər görülürdü deyən bunlar bir kollec adı aldılar və müəyyən muxtariyyət aldılar. Məsələn, Sarbon kolleci, Sarbon adlı bir rahibin əsasını qoyduğu bir kollecdir, ilk kolleclərdən biri. Fransada bu kolleclər get-gedə bir muxtariyyət aldı. Yəni, universitet kolleclərdən ibarətdir və onların da bir müxtariyyəti var. İngiltərədə isə bunlar tam müstəqil oldular. İngiltərə ənənəsi bu gündə davam edir. Məsələn, London Universiteti deyilən bir şey faktik olaraq yoxdur. O kolleclərdən ibarətdir ayrı-ayrı. King Kollec bu ayrıca bir universitetdir. Başqa bir kollec ayrıca bir universitetdir. Hər şeyi var onun özünün. Bu kollecdə də riyaziyyat departamenti var, o kollecdə də riyaziyyat departamenti var. Çünki hər birinin ayrı, belə deyək ki, bax, kollecdlər oradan inkişaf eləməyə başladılar. Yəni, tələbə yataqxanalarından bu həyat başladı. 13-cü əsrdə Paris Avropanın tələbə mərkəzi sayılırdı. Hesab olunurdu ki, təqribən Paris əhalisinin 10% tələbələrdir. O dövr üçün bu çox böyük rəqəmdir. Çünki şəhərlərin əksəriyyətində ümumiyyətlə universiteti yox idi, tələbə yox idi. Yəni Paris Universitetindən, Paris Universiteti, Bologna Universiteti bir müddət o ikisi tək universitet olublar Avropanın ilk universitetləri. Və Paris Universitetinə həm Papa, həm Kardinal, həm Kral çox fikir verirdilər. Dediyimiz kimi, 1215-ci ildə həm Bologna Universiteti, həm Paris Universiteti tanındı Papa tərəfindən, imtiyazlar verirdi onlara ki, orada çalışanlar, oxuyanlar, öyrənənlər, əsgər getməsinlər, vergi verməsinlər və başqa bir hüquqlar da tanındı. Bir az sonra, məsələ, kirayə haqları bu həddə yuxarı ola bilməz. Papanın xüsusi qərarı oldu ki, tələbələrin vəziyyəti çətin olmasın deyə şəhərdə kirayə verərlər, kirayə verənlərin kirayənin üst həddinə məhdudiyyət qoyuldu asan olması üçün. Sonra başqa bir məhdudiyyət, tələbə silah gəzdirə bilməz. Xüsusi qərar var idi, çünki o zaman çox adam silah gəzdirirdi. Tələbə silah gəzdirə bilməz və tələbə həftədə iki mühazirədən çox dərs buraxa bilməz. Bu ilk Paris Universitetində verilən və Papanın bütün verilən ilk qərarlardan biri idi.
və həmin 1215-ci ildə olan qərarda çox maraqlıdır. Maddə-maddə sayılıb ki, müəllimdən nə tələb olunur? Kim müəllim ola bilər? Kim müəllim ola bilər? Çox maraqlıdır. Mən onları istəyirəm ki, çox dəqiq deyə bu olduğu kimi həmin zadda. Birinci, yaşı 20, ən azı 21 yaş olmalıdır adamın müəllim olmaq üçün. 21 yaşından aşağı dahi də olsa dərs deyə bilməz. İkincisi, ən azı 6 il mühazirə dinləmiş bir adam olmalıdır. Heç olmasa 6 il sən özün dərs keçibsən müəllim olmaq üçün. İkinci, bir aydan sonra çıxıb getməyə ixtiyarı yoxdur. Azı 2 il işləyəcəksən orada. Və bütün bu şərtlərə baxmayaraq imtihan olunub götürüləcək müəllimlər. Yəni, müəllimi yoxlayacaqlar ki, bu 6 il dərsə qulaq asıb, və ilaxır, yaşı da uyğundur, və ilaxır, amma görək bu, buradan dərs deyə bilirim, ona görə imtihan olunacaq. Müəllim öz davranışında, əxlaqında heç bir ayıb iş görməməlidir. Ayıba yor verməməlidir. Bu maddədir, nümunə olmalıdır. Nəhayət, çox mühüm maddə. Müəllim Aristotelin məntiq kitabından dərs deməlidir. Ola məntiq demirdilər, dialektika deyirdilər, o dialektika sözü işlədilər. Əslində isə Aristotelin məşhur Arqanon əsəridir, yəni məntiq əsəridir. Məntiqindən dərs deməlidir. Qəti sürətdə Aristotelin metafizikasından və təbiət fəlsəfəsindən dərs demək olmaz, qadağan. Baxın, bir tərəfdən Aristotelin filan dərdindən mütləq dərs deməlisiniz, o bir tərəfdən filan şeylərin adını cəhbək olmaz. Nə üçün bu aydındır? Çünki Aristotelin metafizikasında və fizikasında o iki əsər bir-birinə çox yaxındır. Çox yaxın əsərlərdir, bir-birinin içində girir əslində. Deməli, Aristotelin müəyyən görüşləri var idi, çox oturmuş bir görüşləri ki, məsələ, dünya əbədidir. Dünya əbədidir, bu dünyanın Tanrı tərəfindən yaradılmasını qəti uyğun gəlmir. Sonra, misal üçün, Aristotelin bir səma sxeması var idi ki, bəs bütün o biz gördüyümüz ki, ay, günəş, 5 dənə planet, onların hamısı bir sferadır. Onlar dövr edirlər. Bir də tərpənməz ulduzlar sferası var o tərəfdə. Və ilk dəfə dünyanın bu hərəkətə gəlib, bu dövr edirlər, onu bir qüvvə ilk dəfə hərəkətə gətiribdir. Tanrı, deyək, belə deyək ki. Ondan sonra Tanrı heç nəyə qarışmır işi. Yəni, sərbəstsin biz özümüz. Tanrıya möhtac olmayın, o sizə nə cəza verəndir, nə təltif eləyəcək sizi. Qəti sürətdə kilsənin dediyinə uyğun gəlmir. Və nəhayət Aristotel deyirdi ki, ruh, insandan ayrı ruhsa belə bir şey yoxdur. İnsan öləndə ruh dövür. Bu da bütün bunlara görə Aristotelin deməli dəfələrlə sonrakı illərdə, 13-cü əsrdə, o 4-cü əsrdə Aristotelin bu şeylər qadağan olunur, deyilirdi, amma o qadağan mal şiril olur deyir. Amma universitetlərdə onu öyrənir. Öyrənir, dərsdə yox, o əsərləri oxuyurdular Aristoteli. Və bunun bir təsiri də ondan idi ki, Aristotelin özünü oxumaq çox çətin idi, bugün də oxumaq çətindir. Aristotel çox çətindir. Və Aristoteli əvvəlcə İbn Sinanın şərhində oxuyurdular Avropada. İbn Sinanın şərhində 13-cü əsrin əvvəllərinə qədər, birinci yarısına qədər. Sonra İbn Rüşdün Aristoteli şərhləri çıxdı məşhur. Nə idi deməli, İbn Sina ilə İbn Rüşdün şərhləri Aristoteli anlaması? İbn Sina Fərabidən misal götürərək Aristoteli Platona yaxınlaşdırırlar. Aristotelin ilə Platonu bir-birinə yaxınlaşdırırlar. Onlar elə bilir, bəzən o Platinosun əsərlərini onlar Platon kimi başa düşürdülər və düşünürdülər ki, Aristotelin ilə Platonun heç böyük də fərqi yoxdur, onlar bir-birindən konflikt əmələ gəlmir və Platon isə bir az Tanrıya qarşı, başqa şeylərə qarşı daha
kilsəyə yaxın fikirləri var idi. Ona görə İbn Sinanın şərhi Aristoteli dinə o cümlədən təbii ki, o İslam dinidir. İslam dininə yaxınlaşdırırdı. Ziddiyyəti aradan qaldırırdı Aristotellə İslam dini arasında. İbn Rüşd isə yox, İbn Rüşd Aristotelin özünü şərh eləyirdi olduğu kimi və İbn Sinadan fərqli. Ona görə Avropada Avropa fəlsəfəsinin atası hesab olunur İbn Rüşd və onu Averroes deyirlər, İbn Sina ya da Avicenna Avropada latincalaşmış adlardır və İbn Rüşdü komentator adlandırırlar onlar. Beləcə, bir heç nə söz demədən komentator, yəni İbn Rüşdü və haradasa 19-cu əsrdə də İbn Rüşdün təsiri Avropa fəlsəfəsində, məsəl üçün, Renanın məşhur əsərlərindən biri Averroizm adlanır, İbn Rüşdçülük. Ona görə İbn Rüşdün şərhində öyrənirlər Aristoteli və bu da ciddi bir kilsi ilə İbn Rüşd və Aristotel arasında ciddi bir ziddiyyətlər əmələ gətirir. Bir tərəfdən kilsə, dediyim kimi, universitet həyatını, savadlığı təşviq eləyirdi, kömək eləyirdi. Digər tərəfdən bir qadağalar qoymalı idi ki, bu şeylər orada olmasın. Çox ciddi düşünürdü universitetlər ki, rüşvət olmasın universitetdə. Onun üçün müəllimə and içdirirdilər. Müəllim and içirdi ki, mən imtihanlarda obyektiv olacaq. Və tələbə and içirdi ki, mən rüşvət verməyəcəm. Tələbə həyatı çox maraqlıdır. O dövrün tələbə məktubları və müəllimlərin məktubları bir-birindən şikayət çox maraqlı bir şeydir. Əslində, belə deyək ki, gözəl bir tədqiqat obyektidir. Deməli, tələbələrdən şikayət nədən ibarət idi? Baxın, görəcəksiniz ki, bugünkülərə bənzəyir, amma sanki bugün bir az tələbələrin həyatı daha nizamlı olubdur, cəmiyyət daha nizamlı olubdur, orada bir az nizamlamaq çətin idi. Amma deyir, şikayətlər odur ki, tələbələr çox haiküçüldü, dalaşqandı, avaradılar, bədxərşdilər, pulu çox xərşdirlər. İçki düşürdülər, kilsiyə az gedirlər tələbələr, qızlara çox fikir verirlər tələbələr, oğlan tələbələrdə söhbət, sözə qulaq asmırlar və bu tələbələri xarakterizə edən əsas cəhətlər. Tələbə məktubları çox məktubdur. Tələbə məktublarının hamısı istisnasız ya valideyninə yazıbdır, atasına məktub, ya dayısına, qohumuna məktub yazır ki, pul göndər. Yəni, buralar çox baharçılıqdır, kiraya verirəm, pul çatmır, yeməyə pul çatmır, bir də kitablar çox baharlıdır, pul çatmır. Üç cür xərclərim var mənim, pul göndər, yaşaya bilmirəm, öyrənmək istəyirəm, oxumaq istəyirəm. Bunların içində doğru yazanlar da var idi, suyu istifadə edənlər də var idi ki, pulum çox gəlsin ki, mən belə deyək ki, keyf çəkə bilim. Bu tərəfi də var ki, kitab doğrudan da qeyri-adi dərəcədə baxıydı kitab. Çünki İslam aləmində kağızdan istifadə edirdilər kitablar, əhliyyatmaz xeyr ucuzlaşmışdı. Amma orada da çox ucuz deyirdi, çünki hər kitab əldən yazılırdı. Avropada isə çox baxıydı, çünki Avropada kağız çox gec gəlib çatdı Avropaya. Baxmayaraq ki, İspaniyada 11-ci əsrdə kağız fabriki qurulmuşdu Əndəlüsdə müsəlmanlar tərəfindən. Amma Avropa geniş yayılmadı, o zaman daha çox dəri üzərində yazırdılar. Dəri üzərində yazırdılar. Hətta kitabın belə deyək ki, hissələrini, məsəl üçün, 10 üz köçürən götürürdülər. Kitabı hissələrə bölürdülər, hamısına deyirdilər ki, yaz ilə sonra onları birləşdirirdilər. Ona görə kitablar çox baxıydı və kitabxanaların da kasıb olmasının bir səbəbi o idi. Ona görə tələbələr kitabları kiraya götürürdülər, yəni pul verirdilər. Məsələn, 2 günlüyünə, 3 günlüyünə mən kitabı götürürəm oxumağa ki, sonra qaytarım ki, kitab almağa pul
yetməlidir. Paris Universiteti müəllim universitetidir. Müəllim gildiyasının qurduğu universitetidir və rektor burada deməli 4 fakültəyə dedik biz. Teologiya, tibb, hüquq 3 əsas fakültə. Bir də onlara hazırlıq olan sənətlər fakültəsi, liberal sənətlər fakültəsi. Liberal sənətlər fakültəsində bir müəllimlərdən biri başçı seçilirdi. Onun adına rektor deyirdilər. O biri 3 fakültədə başçının adına dekan deyirdilər. Dekan bu rektor nə üçün? Çünki birinci bu sənətlər fakültəsi daha geniş idi. Çünki hamısı onu qutarandan sonra hamısına gedəcəkdi. Adamlar hamı bütün tələbələr oradan keçməlidir. İkincisi onların bütün maliyyənin idarə olunması ordu idi. İslam mədrəsələri ilə Avropa universitetləri arasında müəyyən fərqlər mövcud idi. Bu barədə biz müəyyən sözlər dedik. Ən mühüm fərqlərdən biri, bəlkə də birincisi o idi ki, İslam mədrəsələrində, İslam aləmində dərs deyən hər müəllim dərsi qutarandan sonra, tələbəsini imtihan edəndən sonra ona bir icazənamə verir. Deyirdi ki, mən misal üçün bu dərsi dedim, məsələ, Quran dərsini dedim və bu tələbə mənimsədi, indi bunun həmin dərsi demək hüququ verirəm ona. Gözəl xətlə, yaxşı belə gözəl ibarələrlə bir ifa yazardı, verərdi icazə. Yəni, mən ona icazə verdim müəllimlik eləməyə bu sahədə və hər neçə müəllimə qulaq atmışdısa, həmin müəllimdən də o icazəni alardı. 5 müəllimə qulaq atdı, 6 müəllimə tələbə bəzən belirlərdi. Bu mədrəsədə 2 müəllimdən icazənamə alardı, sonra deyərdi ki, məsələ, filan mədrəsədə filan sahə güclüdür, yaxud filan professor var. Gedərdi ora, oradan da bir icazənamə alardı və universitet diplomu yox idi, mədrəsə diplomu yox idi İslam aləmində. Müəllimin verdiyi, belə deyək ki, bugünkü dilən bir sertifikat var idi ki, sən bu sahəni öyrəndin. Avropada bu işi nizamladılar, Avropada vahid diplom. Başlanğıcdan dedilər ki, bu dərsləri keçəcəksən və bunların hamısını keçib imtihan versən, vahid diplom alacaqsan ki, sən bu universitetin məzunu oldun. Bu, düşünürəm ki, çox mühüm bir qərar oldu. Və o sənədə də licensia docenti deyirdilər latınca. Oradan o fransız dilində bu lisans sözü da oradan gəldi. Bugün Türkiyədə bakalavr dərəcəsi onlar lisans deyirlər. O söz o türklər də oradan gəlirlər. O söz o zamandan yəni yaşayır deyək. O zaman ki ideyalardan xeyli hissəsi olduğu kimi və yaxud bir az şəklini dəyişərək yaşayır. Məsələ, biz söhbət elədik ki, sənətlər fakültəsi hazırlıq xarakteri daşıyırdı. Yəni, orada savad alırdın, bir az riyaziyyat, bir az qramatika, dil, nitq bunları öyrənirdin, bir az ilahiyyat öyrənirdin, sonra girirdin əsas fakültələrə hüquq, tibb və teologiya fakültəsinə. Orada, onlarda da 6 il oxuyur. Baxın, bu gün Amerikada hüquq fakültəsi bakalavr dərəcəsi yox. Hüquq fakültəsinə girmək üçün gərəksiz universiteti qutarasınız, bakalavr dərəcəsi alıb hüquq fakültəsinə girəsiniz. Eyni şey tibb fakültəsi. Amerikada tibb fakültəsinə girmək üçün, yəni mən 18 yaşım var, gedib tibb fakültəsinə girim, İranda iş yoxdur. Biz gərək bir ixtisas üzrə hesab olunur ki, daha yaxşı olar ki, kimya üzrə, biologiya üzrə, ona yaxın bir sahələ üzrə bir bakalavr dərəcəsi alın, sonra gedir tibb fakültəsinə gedir. Yəni, o ənənəni onlar müəyyən dərəcədə qoruyublar. Onların izahı budur ki, hüquqdur, tibbdir, bunlar uşaq işidir. Yəni, bu yetişmiş bir adam gəlib o fakültəyə girməlidir. Ən mühüm işlərdən biri kilsənin bir qədər sonra görəndə ki, tələbələr çətinlik çəkirlər, pul tapa bilmirlər oxumaq.
və kilsə dedi ki, tələbələr pulsuz oxusun. O cümlədən kasıblar da oxusun. Bunun üçün mən maaş verəcəm müəllimlərə. Kilsə maaş verəcək müəllimlərə, müəllimlər pul almayacaqlar tələbələrdə. Və bu bunu qərar kimi, bir arzu kimi belə-belə ki, irəli sürdülər və əsasən bunu həyata da keçirdilər. Əsasən, nə üçün əsasən deyirəm, bəzi ixtisaslarda, hansı ki, kilsənin marağı biraz daha az idi, məsələn, tip kimi ixtisas, bir də o mülki hüquq, hansı ki, bəzən onlar kilsi ilə bir konfliktə də girə bilirlər. Ona görə onlarda qismən bəzən müəllimə maaş verirdilər, qismən verirdilər, tam vermirdilər, bəzi yerdə verirdilər, bəzi yerdə vermirdilər, amma digər fakültələrdə, digər ixtisaslarda kilsə müəllimlərin maaşını verməyə başladı və bu da universitetlərin inkişafında mühüm rol oynadı. Bu dövrdə Avropada bir dini qardaşlıqlar yaranmadı. Dini qardaşlıqlar bu sufizm kimi belə bir şeylər İslam aləmində də geniş yayılmışdı. Avropada iki böyük cəryan əmələ gəlmişdi. Birinə Dominikallar deyirdilər, birinə də Franskiyanlar. Bunun bir mənası o idi ki, bunlar təvazökar həyat keçirən, dünya malına çox göz dikməyən, var dövlət axtarmayan, zahid kimi yaşayan, sədəqə yığan müəyyən mənada. Onlara bəzən açıq tekstdən dilənçilər də deyirlər Avropada. Yəni, onlar gördükləri işə görə əmək haqqı istəmirdi. Məsəl üçün, onlar gəlib universitetdə dərs deyəndə, hətta pullu universitetlərdə dərs deyəndə, onlar deyirlər ki, biz pul ala bilmərik. Biz pulsuz dərs deyəcəyik. Onlara da xeyriyyəçilər, kilsə, digərləri onlara müəyyən yardımlar verirdilər və bu, universitetlərdə bir təşviş yaratmışdı. Universitetlər hesab eləyirdilər ki, professorlar, bu dünyəvi dərslər deyən professorlar, dinə çox bağlı olmayanlar, onlar hesab eləyirdilər ki, kilsə bunları qəsdən doldurubdur universitetləri ki, öz adamlarınla doldurub, bəzən onların savadları aşağıdır, bəzən onların dərs demək, belə deyək ki, heç hüququ verilməməlidir onlara. Yəni, həqiqət iki tərəfində onların dediyində də bir həqiqət var idi ki, bəzən belə deyək ki, doğrudan da onlar kilsələrə bağlı idilər və onlara çox yer verirdilər, onlara yumuşaq baxırdılar. Amma o biri tərəfdən çox görkəmli, ən savadlı insanların da xeyli hissəsi onlara məxsus idi. Ona görə bu konflikt kilsə ilə universitet arasında, universitet daxili artıq konflikt bir tamam o təriqətlərə bağlı, bir də təriqətlərə bağlı olmayan, təriqətlərə bağlı olmayan din xadimləri var idi. Heç bir o qardaşlığın üzvü deyirlər. Onlar arasında çox böyük konfliktlər çıxa bilirdi. Avropada sonra qurulan bütün universitetlər istisnasız Paris modelini götürürdülər. Paris Universiteti məşhur idi. Ona görə çox zaman onlar öz nizamnamələrində belə bir ifadələrə rast gəlmək olar. Olan çoxlu nizamnaməsinə baxsanız, çoxsunda bir hissəsində Paris Universitetinin adını çəkmədən, amma orada onun prinsipləri, qaydaları, ideyaları oturdururdu o nizamnaməyə. Bir hissəsində isə açıq tekstlə yazılırdı ki, Paris Universiteti kimi bu cür, məsələ, Şərqi Avropanın ilk yaxşı universiteti Praga Universiteti idi, 1347-də qurulmuş. Tam onun nizamnaməsində yazılmış ki, biz hər şeyi Paris Universiteti kimi eləyəcəyik. Və sonra universitetlər çox yaradılmağa başladı Avropada. Deməli, Bolonya və Parisdən sonra universitetlər daha çox İtaliyada, Padua, Pavia, Boho şəhərlərdə yarandı universitetlər. Sonra Fransada Montpellier Universiteti cənubunda. Montpellier Universiteti Avropanın tibb mərkəzinə çevirdi. O universitet tibblə çox məşhur idi. İspaniyada Salamanca Universiteti quruldu həmin dövrdə, 13-cü əsrin əvvəllərində. Sonra Almaniya tərəflərdə Avropanın şimalında universitetlər qurulmağa başlandı
bir qədər sonra hardasa, məsələn 15-ci əsrdə ən çox tələbə Almaniyadır. Əhali də çox idi, ərazi də böyük idi. Yəni indiki mənada desək Almaniya, Avstriya, İsveçrə, yəni Çexiya və ilə xırı. Bunlar Baltik ölkələri tərəf, bunlar Alman nüfuzu olan, Alman əhalisi olan belə deyək ki, torpaqlar idi. Də Avropada dəqiq 62 universitet var idi. 62 mən nə üçün dəqiq deyirəm? Çünki 5-6 universitet də var idi ki, 5-6 fəaliyyət var idi ki, onların hələ statusu müəyyən deyildi. Tarixçilər mübahisə edirlər onların üstündə ki, onlar universitet idi ya yox idi. Yox. Amma 62 universitetin olduğu dəqiq bilinir. Yəni universitet Avropanın hər belə deyək ki, bölgəsində, hər küncündə universitetlər əmələ gəlməyə başladı, universitetlər yarandı, hansı ki, Avropanın dirçəlişində, güclənməsində çox böyük rol oynayacaqdı. Digər tərəfdən 15-ci əsr xüsusi müzakirə olunmalıdır. 15-ci əsrdə qeyri-adi hadisələr baş verdi Avropada. Biz onlar haqqında, elmi, texnoloji baxımdan onlar haqqında ayrıca söhbətlər eləyəcək. Amma mən iki siyasi məsələni demək istəyirəm. Birinci, 1453-cü ildə Konstantinopol türklər tərəfindən fəth olundu, Mehmet Fatih tərəfindən. Konstantinopolun alınması Avropada həm də bir tərəfdən bir təhlükə, bir həyəcan yaratdı. Digər tərəfdən mən paradoksal görünə bilər, Avropanın inkişafında qeyri-adi dərəcədə bir rol oynadı, təkan verdi Avropanın inkişafına. Avropanın inkişafına qeyri-adi dərəcədə təkan verdi. Nədir bu təkan? Çünki Avropalılar Bizans vasitəsilə şərqə səyahət eləyə bilirdilər, ticarət eləyə bilirdilər, gedirdilər, gəlirdilər. Yəni, dünya müəyyən mənada açıq idi. İndi Konstantinopol tutuldu, türklər hər tərəfi tutdular, Afrikanın şimalını, şimalı digər yerləri Aralıq dənizinə girdilər və Avropaların dünyası kiçildi. Bir sərhədlər əmələ gəldi, güclü bir sərhədlər əmələ gəldi. Deməli, nəfəs almaq üçün yeni yollar aramaq lazımdır. Nə aramaq lazımdır? Yerin kürə şəkildə olduğu məlum idi. Aristotel dövründən bilirdilər, yeri kürədir. Bunun diametri nədir, çevrəsinin uzunluğu nədir, bunlar təqribi bilinirdi. Ona görə deməli, yeni yollar axtarmaq lazımdır, dəniz yolları axtarmaq lazımdır. Bu dəniz yolları iki yol var. Biri Afrika boyu cənuba doğru getmək, Afrikanın cənubundan keçmək və Hindistana Asiya getmək. İkincisi, dünya kürə şəklindədirsə, Avropadan biz qərbə doğru hərəkət eləsək dənizlə, yenə gəlib Hindistana çıxmalıyıq. Dünyanın o biri dünyaya fırlanıb o nöqtəyə gəlməliyik. Bu iki ideya ətrafında düşünməyə başladılar Avropalılar və hər ikisi 15-ci əsrdə həyata keçdi. Əvvəlcə ekvatoru keçdilər, Afrikanın yanından keçdilər. Diaz, Bartolomeo Diaz tərəfindən onun donanması. Ondan sonra Afrikanın cənubundan Ümid burnundan keçdilər və Hind okeanına çıxdılar. Və burada da onlara müsəlmanlar kömək etdi. Məşhur Əhməd Məcid adında Osman sonra bu böyük tədqiqat əsərləri yaradıldı ki, gəmini, Portuqaliyanın gəmisini idarə edən o olubdur, navigator kimi belə. Yəni, Portuqal imperiyası, Avropalıların yeni bu dövrün ilk imperiyasını Portuqaliyalıları yaratdılar dəniz yollarında. Birinci Aralıq dənizində türklərlə belə deyək ki, üz-üzə gəldilər və üstün gəlməyə başladılar, Aralıq dənizində kontrol etməyə girişdilər. İkincisi,
Atlantik okyanı boyunca geldiler, Afrikanı keçdiler və Hind okyanından girdiler və torpaqlar zəbt etməyə başladılar, dəniz gücü oldular. Digər tərəfdən isə o biri yol, hansı ki Amerika açılacaqdı, o məsələyə İspanlar girişdi. Kristofor Kolumb getdi, Ferdinand və İzabella, o iki kral və kraliça yeni evlənmiş və yenicə həmən ili, deməli 1492-ci ilin yanvar ayında Granada, məşhur Granada, Alhambra məşhur məbədi, müsəlmanların son dövləti çöktü. Yəni, Ferdinand və İzabellanın hücumlarına davam gətirə bilmədilər. O, çox maraqlı tarixdir. Onların arasında bağlanmış müqavilələr var ki, gözəl şərtlərlə müsəlmanlar burada yaşaya bilərlər. Çox gözəl bir müqavilədir. Təbii olan sonra həyata keçmədi. Həmin yanvar ayında Kristofor Kolumb gəldi, o keyfi çox yüksək olan bu kral-kraliçanın yanına ki, mən gedib Hindistanı aça bilərəm sizin üçün. Və onlar Kristofor Kolumbla müqavilə bağladılar, imzaladılar ki, bəli, sən o, nə bilim, gəlirin 10%-u sənindir, və ilaxır və Kristofor Kolumb 4 səyahət elədi, məlum bu şeylər və Amerika qitəsi tapıldı. Xərçəng o elə bilirdi ki, yenə də Asiyaya gedib çıxıbdı, Amerika olduğunu başa düşmədi. Yəni, baxın ki, Avropalılar yəqin bu şeyləri edəcəkdilər olsun. Amma niyə bu işi Osmanlılar görmədi? Osmanlıların gücü donanması var idi, Piri rəis, dünyanın qüdrətli, ən qüdrətli hərbi gücü idi. Amma Osmanlılar da dənizlə gedirdilər, gedib çıxırdılar o tərəfə, Qırmızı dənizlər, Fars körfəzindən o tərəfə gedirdilər, Çinə doğru gedirdilər. Amma bu tərəfə fikir vermədilər, güclərini bu tərəfə yönəldə bilmədilər. Avropalılar kəşf etdi. Yeni dünyanı, Amerikanı və eləcə də onlardan uzaqda olan Asiyanı, Afrikanı, sonra da Avstraliyanı və dünyanı ələ aldılar. Bunun səbəblərindən biri də məsələni qızışdıran, onları həyəcana salan, onlara bir təkan verən İstanbulun Konstantinopolun fəthi oldu. O dövr haqqında, o dövrdə nələr oldu? Bu biraz siyasi ümumi məsələlərdir. Amma elm, texnologiya baxımından 15-ci əsrdə nələr oldu, çox gözəl bilirlər. O barədə biz ayrıcə söhbət edəcəyik. Siz məruzəni çıxış edərkən məni bir sual düşündürürdü ki, biz tarix kitablarından oxumuşuq ki, Avropada kilsənin ilk əvvəllər funksiyası inkvizasiya, asıb kəsmək idisə, sonradan nəyə görə papalar təhsilin inkişafında belə köməklik göstərirdilər? Bunun bir məqsədi və yaxud da bir maraq dairələri varmıdır? Mən danışdığım dövr inkvizisiyadan əvvəlki dövr idi. İnkvizisiya sonralar oldu. İnkvizisiya edəndə bəzən onlar kilsənin mənafilərini qorumalı olurdu. Məsələ, Giordano Bruno haqqında tarix kitablarında yazırlar ki, bəs bu din əleyhinə idi, deyirdi ki, dünyalar sonsuzdur, ona görə onu öldürdülər. Ona görə deyil, tarix kitabları yaxşı yazmır. Giordano Bruno mistisizmlə məşğul olurdu, o sözləri də deyirdi. Amma Giordano Bruno bu hermetizm deyilən, qədimdən gələn bir cəriyanlar var idi, belə deyək ki, biraz belə mistisizm, əfsanə, insanın düşüncəsi, insanın quruluşu və ilaxır haqqında və ona bir etiraz edirdilər ki, sən cəmaati yoldan çıxarma, misal üçün. Bir bu cür məsələlər əmələ gəlirdi, bir də təbii ki, kilsə öz mənafiyini qorumaq üçün zəifləyəndə, Avropada elm güclənəndə, texnologiya güclənəndə kilsə zəifləməyə başladı. Kilsiyə gələnlərin sayı azalır, kilsənin gəliri azalır və ilaxır. Zəif insan, zəif qurum, zəif institut özünü müdafiə eləmək və həyatda qalmaq üçün bir çarpışmaya girir, hətta riskə girir. Kilsə də öz mənafiyini müdafiə eləmək üçün onun əleyhinə olanlara cəza tətbiq eləməyə başladı. Bu, sonralar oldu. O, kilsənin İnkvizisiya dövrü o biri tərəfdən Renesans dövründən belə yanaşa gəlirdi. Oyanma dövrü,
İtalya'da incəsənət, heykəltaraşlıq, zəngin insanların elmi və incəsənəti dəstəkləməsi, bunlar paralel gedirdi və heç də hər yerdə inkvizisiya güclü deyil. Bəzən bir dövrdə İspaniyada, bir dövrdə Fransada. Üstəlik, mən düşünürəm ki, dini çarpışmalar inkvizisiyadan daha çox ziyan vurur. Sağ olun, təşəkkür edirəm.